Əd-Düha, Səhər surəsi. Mərhəmətli və rəhimli Allahın adı ilə. And olsun səhərə, and olsun sakitləşən gecəyə. Rəbbin nə səni tərk etmişdi, nə də sənə acığı tutmuşdu. Həqiqətən, axirət sənə dünya həyatından daha xeyirlidir. Şübhəsiz ki, Rəbbin sənə nemət bəxş edəcək, sən də razı qalacaqsan. Məyər O, səni yetim çağında qoruyub sığınacaq vermədimi? Səni çaşqın olduğun halda doğru yola yönəltmədimi? Kasıb olduğun zaman səni varlandırmadı mı? Elə isə yetimə xor baxma. Səndən kömək diləyəni qovma və Rəbbinin nemətindən danış.